Gələn ildən sosial sığorta haqlarını da Vergilər Nazirliyi toplayacaq. Bu, vergi məcəlləsinə edilmiş dəyişiklik də nəzərdə tutulur. 2019-cu il yanvarın 1-dən qüvvəyə minəcək dəyişikliyə görə işçi və işə götürən arasında sosial sığorta haqqının bölgüsü dəyişəcək. Aylıq gəliri 200 manata qədər olan şəxslərdə bu bölgü indiki kimi qalır, digərlərində isə dəyişiklik edilir. Qeyri-neft sektorunun özəl bölməsində çalışan fiziki şəxslərin aylıq gəlirləri 200 manata qədər olduqda, işçi və işə götürən arasında sosial sığorta haqqının bölgüsü işçi üzərində 3%, işə götürən üzərində 22%. Aylıq gəlirlər 200 manatdan artıq olan fiziki şəxslərə, muzlu işdən gəlir əldə edən fiziki şəxslərə münasibətdə isə sosial sığortanın haqqının dərəcəsi 10%, işə götürənə münasibətdə isə 15% müəyyən olmuşdur. Yəni, sosial sığorta haqqı yükü işçi və işə götürən arasında bölgüsündə dəyişiklik olmuşdur. Bütövlükdə isə cəmi sosial sığorta haqqı üzrə yükdə hər hansı bir dəyişiklik olmamışdır, 25% olaraq saxlanılmışdır. Bu vəsaitləri isə Vergilər Nazirliyi toplayacaq. Artıq işə götürənlər yalnız bir qurum qarşısında hesabat verəcəklər. Gələn ildən qeyri-neft sektorunda çalışan aylıq maaşı 8000 manata qədər olan işçilər vergidən 7 il müddətinə azad olunur. Əmək haqqı 8000 manatdan çox olanlar isə artıq olan məbləğin 14% həcmində gəlir vergisi ödəyəcəklər. Vergilər Nazirliyinin Vergi Siyasəti Departamentinin baş direktoru Samirə Musayeva bildirib ki, bu islahatlar işçilərin gəlirlərinin azalmasına səbəb olmayacaq. Əmək haqqı üzərində olan fiskal vergilərə münasibətdə qanunvericiliyə edilən dəyişikliklərin istənilən əmək haqqı üzərində istər 500 manatlıq, 1000 manatlıq, 1500, 2000, 5000, 8000 fərqi yoxdur. Kalkulyasiya eləsək biz görərik ki, hər bir halda həm işə götürənin, həm işçinin cəmi fiskal yükü azalır. Yəni, hər bir halda nə işçinin bugünkünlə müqayisədə cəmi fiskal yükü, yəni vergi və sosial sığortanın birlikdə cəmi fiskal yükü artırılmış olmur, nə işə götürənin. Yəni, bu həm sahibkarı təşviq edir ki, rəsmi şəkildə əmək müqaviləsini bağlasın və əmək haqqını rəsmi şəkildə göstərsin, həm də işçiyə münasibətdə işçinin bu gün faktiki olaraq əldə etdiyi əmək haqqının məbləği azalmır, əksinə artır. Dəyişikliklərdən biri sadələşdirilmiş vergi ilə bağlıdır. Artıq yeni ildən yalnız regionlarda deyil, bütün ölkə üzrə sadələşdirilmiş vergi dərəcəsi 2% olacaq. Bununla yanaşı, sadələşdirilmiş vergi ödəyicilərinin əhatə dairəsi daralır. Vergi məcəlləsinə edilən dəyişikliklərə əsasən lisenziyalaşdırılmış fəaliyyətlə məşğul olan şəxslər, topdan ticarət fəaliyyəti ilə məşğul olan şəxslər, sahibkarlıq subyektlərinə xidmət göstərən şəxslər, qanunla müəyyən edilmiş həddən artıq işçi cəlb etməklə istehsal fəaliyyətini həyata keçirən şəxslər, xəzləri məmulatlarının, qızıl zinət əşyalarının satışını həyata keçirən şəxslərin sadələşmiş vergi ödəyicisi olmaq hüquqları qanunla məhdudlaşdırılmışdır. Bununla yanaşı, mikro biznes, kiçik və orta sahibkarlıq subyektləri üçün gəlir, mənfəət, əmlak, torpaq vergisi və əlavə dəyər vergisi üzrə 7 il müddətinə güzəştlər də nəzərdə tutulur. Əsas klaster şirkətlərinə mənfəət və gəlir vergisi üzrə güzəştlər verən normalar qeyd şərtsiz, yəni 7 il müddətində ümumiyyətlə mənfəətdən güzəşt verildiyi halda klasterin iştirakçılarına, yəni kiçik və orta biznesin, mikro kiçik və orta biznesə isə 7 il müddətdə əldə etdikləri mənfəəti həmin biznesin inkişafına yenidən kapital şəklində qoyurlarsa, 7 il müddətində gəlir və mənfəət vergisi üzrə güzəştin verilməsi nəzərdə tutulur. Bundan başqa dəyişikliklər aksiz vergilərinin dərəcəsinin artırılmasını ilk dəfə olaraq energetik içkilər və elektron siqaret üçün mayenin aksiz vergisinə cəlbini nəzərdə tutur. Vergi qanunvericiliyinin pozulmasına görə cəzalar da sərtləşir. Əmək müqaviləsi bağlamadan işçi cəlb etməyə görə tətbiq edilən cərimələr isə dəfələrlə artırılır.